Mən 2010-cu ildə Tovuz rayonunda doğulmuşam. 2019-cu il 21 noyabrda itkin düşdüm. Heç kim məni tapa bilmədi. İndi isə tapılmışam. Daha doğrusu külümü göyə sovuran bir şərəfsizin sayəsində yanmış halda meyidimi tapıblar. Bəlkə adını da bilmirəm o şərəfsizin. Bəlkə əmi deyirdim, bəlkə dayı deyirdim. Təəssüflər olsun ki, sizlərə deyə bilməyəcəyim o insanı və ya insanları tanıyırdım, yoxsa yox. Deyə bilməyəcəm. Çünki dilim yanıb. Onları görən gözüm yanıb. Alovlar arasında alışıb yanarkən fəryadımı eşidən, fəryadımdan zövq alaraq qəhqəhələrə boğulduqları səslərini eşidən qulaqlarım da yanıb. Bəlkə müqavimət göstərmişəm. Bəlkə yaxalarından yapışmışam. Bəlkə ayağımla itələmişəm, vurmuşam. Amma əlim də yanıb, ayaqlarım da yanıb. Onların üzərində barmaq izlərim də qalmayıb. Onlar da yanıb. Saçlarıma gül düzürdüm. Onlar da. Mən ən yeni geyimlərimi geyinib qonşuluqdakı toya getmişdim. Amma geyimlərim də yanıb. Hansı səbəblə etmişdimsə, kimlərsə məni bəlkə də kirlətmək niyyəti ilə oğurlamışdılarsa, sonra da əməllərini törədəndən sonra özünü qutarmaq üçün məni yandırdığı an bəlkə səsim, naləm, harayım, səsim də yoxdur ki, naləm göylərə ucalsın ki. Ax, mənim cəmi 10 yaşım vardı. Ax, hansı şərəfsiz taleyimi yar yolda qoydu? Ax, hansı şərəfsiz uşaq canıma göz qoya bildi? Yanıb, səs tellərimdə yanıb. Tanıyırsızmı o? Bəlkə mən tanıyırdım. Yanmasaydım, sizə də tanıtdırardım. Həbs edilərdi, rüsvay olunardı. Kənd içində, bütün ölkə içində daşqalaq edilərdi. Axı yoxa. Mən yanmışam. Mənim əvəzimə danışın, nə olar? Mənim əvəzimə görün səbəbkarın cəzasız qalmayacaq. Mənim əvəzimə eşidin, eynən mənim kimi necə canı ağrıdığını. Mənim əvəzimə susmayın, danışın, qatil cəzasız qalmasın. Mənim kimi nərminlər cinayət qurbanına çevrilməsinlər. Susmayın, danışın,